yerdə idman aletlerinden istifadə edə bilmirdik. Çünki çoxu quruq idi. Və hal-hazırda idman otağına girib baxsaz, yeni aletler gəlib. Yəni, böyük ihtimalle yeni 147 nömrəli liseyi üçündür bunlar. Mən Kazımlı Fatimə, hal-hazırda 173 nömrəli məktəbin 10-cu sinifinə keçəcəm və bizə bir belə bir məlumat verilib ki, 173 nömrəli məktəb artıq olmayacaq, yerinə 147 nömrəli liseyi olacaq və şagirdlər fərqli-fərqli məktəblərə ayrılıb qoyulacaq. Amma əlbəttə mən ibtidai sinifdən bəri burada oxuduğuma görə müəllimləri, sinif yoldaşlarımı uzun zaman olduğuna görə tanıdığım, mən istəmirəm bu məktəbdən ayrılmaq. 173 nömrəli məktəbi çox sevirəm və öyrəşdiyim bir ortamdan əlbəttə ki, ayrılmaq istəmirəm. Qərar dəqiq deyil, dəqiq yəni bilinmir kim verib, amma deyirlər nazirin qərarıdır. Mən Sadayı Vaytaç, 173 saylı tam orta məktəbdə oxuyuram. 8 uşağı, 4-ümüz hal-hazırda bitirib məktəbi, 4-ümüz də hal-hazırda məktəbdə oxuyuruq. Bizi güya 150 saylı məktəbə göndəriblər. Səbəb hələ ki, bəlli deyil. Mən Əliyeva İlhanım. Demək, özümüz burada yaşamışıq, uşaqlarımız da burada oxuyurlar. Əvvəla özüm oxumuşam burada, sonra uşaqlarım oxuyub, indi nəvələrim oxuyub. İndi eşitmişəm, neçə gündə eşitəm ki, məktəb bağlanır, liksi olur, bizim uşaqları çıxartırlar. Ona görə narahatam. Üç uşaq indi burada oxuyacaq, bir dənə uşağım da ki, başqa birinci sinifdir, yəni onu başqa məktəbə göndərilir, 150-yə göndərilir. Mən istəyirəm ki, onu da bərpa eləsinlər, elə o uşağım da gəlsin burada oxusun da. Mən də iki dənə, üç dənə yol, özümdə Biləcərdə olur. Biləcərdən bara iki dənə avtobus dəyişirəm. İndi gərginə üçün bura qoyunan, birini ora apar, olmur axı eləmişinə. Formaya da soruşur, nə giyinəcək, hələ bilinmir, dəqiq demirlər. Hamımız kəsib adamlarıq, 5-10 manat pul düzəldir ki, məktəb formalarını alaq, biləkdən alırıq. Hələ o da dəqiqləşdirməyiblər, nədir nədir. Ona görə biraz problem yaşamış. Məktəbimiz də ki, litsi olacaq. Deyirlər, başqa məktəbə göndərilir uşaqlarımızı, biz ondan narazıyıq ki, hələ uşaqlarımız burada oxusunlar. Özümüzü buradan didərgin elədilər, heç olmazsa uşaqlarımız bu oxusunlar burada. Özü ki, buraxmış sinif edilər. Əlaçı uşaqlar da yaxşı oxuyan uşaqlarımız. Məktəbdə idman alətlərindən istifadə edə bilmirdik, çünki çoxu quruq idi. Və hal-hazırda idman otağına girib baxsaz, yeni alətlər gəlib. Yəni, böyük ihtimalle yeni 147 nömrəli liseyi üçündür bunlar. Məcidova Günay. Biz 173 nömrəli məktəbin 4 uşağını oxuyur. Bizdən icazəsiz uşaqları ora-bura atıblar 150-yə. Uşaqların ibtidai də oxuyanlar 150-də, böyük uşaqlarım hələ də bilinmir hardadır. Mən bir valideyn olaraq çox narahat qalmışam. 150-yə podiumu düşüb qalxmaq, yollar çox bərbat gündə, söküntü ərazisidir, yaxşı yer deyil. Söküntü ərazisində olaraq uşaqlar tək başına gedib gəlməz. Deməli, 4 uşaq, mən 4 dəfə gedib, 4 dəfə gəlməliyəm. Mənim günüm itir, 8 dəfə gedib gəlməliyəm. Nə səbəbə? Yanımda məktəbim ola-ola. Bizi nəyə görə ora yönəldirlər? 147 nömrəli humanitar liseyə gəlir, laf əla, laf güzel, xoş gəlir. Liseydə oxuyanlardan bizim uşaqlarımızın nəyə əsvidir? Bizim uşaqlarımızda haqqı var bu məktəbdə oxumağa. Haqqımızı tələb ediyoruz. Tələbimiz odur ki, uşaqlarımızı buradan tərpətməsinlər.